Belarusiyalı alimler sərxoşluğa qarşı peyvənd üzərində çalışır. Bu peyvənd çox içki qəbul etdikdən sonra yaranan narahatlığı yüngülləşdirmək üçün nəzərdə tutulub. Nəticədə insanlar böyük dozada spirtli içkilərə qarşı davamlı olaraq bayramlardan sonra qısa müddətdə gümrahlaşa biləcək. Mütəxəssislərin sözlərinə görə söhbət spirtli içkilərin bol olduğu bayramlardan sonra maddələr mübadiləsini və zülal komponentlərini dərhal bərpa etməyə imkan verən texnologiyadan gedir. Çoxunuz düşünə bilərsiniz ki, hazırlanan peyvənd alkoqolizmlə mübarizə aparır. Xeyr, o sadəcə içkinin yaratdığı narahatlığı aradan götürülməyinə imkan verir. Bu peyvəndin yaradılması fikri əczaçılıq şirkətinin mütəxəssisləri arasında içki qəbulundan sonra qabiliyyətlərini itirən ağıllı və bacarıqlı işçilərin olması ilə əlaqədardır. Məhlul həqiqi peyvənd kimi öncədən vurulmalıdır. Hal-hazırda amerikalı mütəxəssislər də alkoqolizmi müalicə edə biləcək bir peyvənd üzərində işləyirlər. Adətən içkidən asıllığın yaranmasına səbəb sevinç hormonu olan dopaminin artmasıdır. Beyin onu yüksək miqdarda ifrazına alışdığı üçün dozasının artırılmasını tələb edir. Amerikalı alimlərin üzərində işlədikləri vasitə isə orqanizmə zərər yetirmədən dopaminin miqdarının artırılmasına yönəlib. Bu isə alkoqol istəyini xeyli azaldır. Azərbaycan Tibb Universitetinin psixiatriya kafedrasının professoru, tibb elmləri doktoru Zəfər Əliyev, həmçinin psixiatr Aytən Namazovanın STV-yə məhz bu xəbərlə bağlı bildirdiyi münasibəti dinləyək. Bu vaksinin özünü sübut etmək üçün, təsdiq eləmək üçün çox sayılı tədqiqatlar aparılmalı və bir neçə il tələb olunur ki, bu vaksinin öz əksini artıq kliniki protokollarda, yəni alkoqolizm müalicə olunan qaydaların içində öz yerini tapsın. Ümumiyyətlə, alkoqol asıllığı özü 3 sahədən ibarət. Yəni, orada bioloji amillər var, sosial amillər var və tibbi amillər var. Yəni, bu çox əsaslı bir şey. Ona görə alkoqolizm, yəni xroniki, alkoqoldan xroniki su istifadə etmək, bu tibbi sosial problem. Yəni, burada təkcə vaksin vurdu, insan sağaldı, yox. Burada sosial faktorlar var. Psixoloji faktorlar var. İndi misal üçün elə dərmanlar var ki, içkinin qəbulunu miqdarını azaltmaq üçün kömək eləyir. Eləsi var ki, o psixoloji asılılığı zəiflədir. Tam blok etmək, tam bu asılılığı aradan götürmək bu qeyri-mümkündür. Peyvənd asıllıqdan xilas edə bilərmi? Bu sualımızı psixiatr Aytən Namazovaya yönləndirmişik. Doktorun peyvəndlə bağlı fikirlərini dinləyək. Psixiatriyada psixi və davranış pozuntularının müalicəsində alkoqol və narkotik maddələrin istifadəsi fonunda yaranan psixi və davranış pozuntularının müalicəsində vaksinasiya üsulu ümumiyyətlə belə bir üsul tətbiq edilmir və hansısa bir vaksin tipi yoxdur. Əgər sizə qeyri peşəkarlar tərəfindən bu üsul, vaksinasiya üsulu məsləhət görülürsə və tətbiqinə dair məlumatlar verilirsə, bu tamamilə yanlışdır.